Başa düşmədimi, nə olur? Dedilər Amerikaya gedəcəksən filmə çəkilməyə. Nə filmdə elə? Hə, bu film sənin o Burak Özçivit'in çəkildiyi seriallardan deyil, Hollywood filmidir. Bayaqdan ssenarini oxuyuram. Çox super bir film olacaq. Perfect. Baxmaq olar. Hə, niyə olmur ki, bir bax. Səni maraqlandıran səhifələri deyim də, 13. Deməli, John... Hə, John'u mən oynayıram. Nə oldu, niyə çıxırsan? Heç nə olmalıdır ki? Heç nə olmayıb, hər şey yaxşıdır. Özdə mən qısqanacam, nəyi qısqanacam, kimə qısqanacam, qısqanmıram. Bir dəqiqə dayan, mən nəsə dedim, ümumiyyətlə mən nəsə danışdım heç. Pərviz, sən indi gedib orada kinoya çəkiləcəksən, xalqın qızı ilə evli olacaqsan. Xalqın qızı deyəndə ki, Şəfəq, bu roldür da, burada nə var ki? Kinolar necə çəkilir bəyəm? Həm də ki, o Burak Özçivit seriallarda, kinolarda kimlənsə evli olanda nəsə problem olur ki? Hanı o aktrisan şəkli var, ver baxım. Hə, deyəm, bayaq rejissor atmışdım, hə. Bax. Çox qəşəngdir, hə? Bu nədir belə? Ay Allah, gözlərim qaraldı. Bu nədir? Nə gündədir bu qız? Bizim kəndin qızlarının dırnağının tozu da ola bilməz. Razıyam, amma nə dəxli var, aktrisadır o. Məndən onun nə əlaqəsi var ki? Ver baxım. Oydu, necə də qəşəngdir. Gülsüm, amma öz aramızda qəşəng qızdır da. Məncə də gözəl. Məncə də. Yaxşı görək. Bizim kəndin alagöz inəyi ondan gözəldir. Qısqanırsan? Kim, mən? Onu? Heç vaxt, heç vaxt. Mən sadəcə sənə görə narahatam ki... Niyə narahatsan? Mən orada oxudum ki, sən qaçırsan. Aha. Ay, sağ ol, bax, elə onu deyirəm də. Səhv başa düşmə ya, yəni qonşu kimi. Bax, birdən sən qaçanda yıxıldın, ayağın yaralandı. Hə, onda nə olacaq, nə olacaq? Baxma da, Amerikanın yolları axı biraz sürüşkən olur. Hə, Murat? Gülsüm, nə danışırsan? Ablacığım, sən konuşduqca batıyorsun, danışmasan məncə. Hə, Pərviz? Hə. Belə oldu? Hə.